Navimax, sevdikləriniz daim yanınızda. Ötən illərlə müqayisədə piyadaların vurulması ilə nəticələnən yol qəzalarının sayı artıb. Təəssüf hissi ilə qeyd edək ki, belə qəzaların baş verməsində səbəbkar çox vaxt piyadaların özü olur. Hər şeydən əvvəl məsuliyyətsiz insanlar öz həyatları ilə yanaşı sürücüləri də təhlükəyə atır. Yaxınlıqda piyadalar üçün yeraltı yerüstü keçidlər, zolaqlar olsa belə bəziləri qanla zid hərəkət etməyi seçirlər. Hətta onların arasında yoldakı boşluqdan istifadə edənlər də az deyil. Belə ki, işıq bora məhəl qoymayan bəzi piyadalar nəqliyyat vasitələri olmadığı zaman yolu keçir. Lakin qəfildən maşını gələ biləcəyini düşünmür. Magistral yollardan keçən piyadalar da kifayət qədərdir. Çox zolaqlı yollarda qəza riskinin daha yüksək olduğunu nəzərə alsa, piyadanın vurulma faizi də artır. Ötən gün yaşlı qadını Xətai rayonu 8 noyabr prospektində yolu keçərkən Kia markalı avtomobil tərəfindən vurulması videosu yayılmışdı. Görüntülərdə piyadanın qayda pozaraq avtomobillərin intensiv hərəkət olduğu yoldan keçdiyi və ölümlə nəticələndiyinin şahidi oluruq. Lakin belə hadisələrin baş verməsi, yayılması müəyyən kütləyə yenə də təsir etmir. Dünənki bədbəxt hadisənin canlı şahidi olan başqa bir piyadanın eyni hərəkəti təkrarlaması buna bariz nümunədir. Qəza baş verən yerin yaxınlığında digər piyada eyni istiqamətdə yolu keçməyə cəhd edib. Görəsən bu düşüncənin səbəbi nədir? Psixoloq Aygün Ağabalıyeva Avtosfera bildirib ki, piyadaların yol mədəniyyətinin olması vacibdir. Hər bir sahədə necə ki, məsələn, biz deyirik sürücülük mədəniyyəti, insanların da bu yol keçmə mədəniyyəti olmalıdır. Çünki hər bir insan düşünməlidir ki, hansısa bir dəqiqəli düşüncəsizlik edib, hansı bir fəsadları gətirib çıxara bilər. Yəni, bu fərqli bir yanaşmadır. Yəni, bu haqda nə qədər çox maarifləndirici videolar olsa, yəni yenə də az olar. Ona görə çalışmaq lazımdır ki, mümkün qədər insanların bu sahədə maariflənməsi artsın. Çünki günü-gündən gördüyümüz kimi, yəni hansısa bir insan düşüncəsizliyindən neçə ailə, neçə insanlar zərər çəkir. Qayda pozan piyadaların adətən bir neçə bəhanəsi var. Diqqətsiz idim, vaxtım yoxdur, yaxınlıqda keçid yoxdur. Səbəb nə olursa olsun həyatınızı təhlükəyə atmaq yol verilməzdir. Son zamanlarda heyvanların keçiddən istifadəsi ilə bağlı görüntülər də sosial şəbəkələrdə geniş yayılıb. Qayda pozan piyadalardan fərqli olaraq heyvanların bu addımı atması olduqca təsirlidir. Şüursuz canlıların bu davranışı həyatını təhlükəyə atan insanlara nümunə olmalıdır. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.